Sizlere layık olmaya çalışacağım. Sağ olun, var olun. Çok teşekkür ederim. Tezahürat istemem. Salam dostlar, Qarabağ 6-cı transferini rəsmiləşdirdi. Transferin ismi Vagner de Silva. Son mövsüm icarə əsasında Portuqaliya Boavistasında keçirən Silva müqavilə ilə Belçikanın Muskron klubuna məxsusdur. Xatırladaq ki, Qarabağ bundan öncə Filip Ozovic, Raid Məmmədov, Abdullah Zuybir, Hannes Halderson,
və Simyon Slaviçə transfer etmişdir.